Hər vaxtınız xeyir əziz izləyicilər. Maştağa qəsəbəsində 3 sotdan inşa edilmiş 4 otaqlı həyət evimiz satışa çıxıb. Evimiz qoşa daşla inşa edilib, 16 daş kürsülüdür. Altında belə bir qarajı və yardımçı 3 otağı var. 4 otaqlıdır, ümumi sahəsi isə 120 kvadrat metrdir. Sənədləri hər bir şey qaydasındadır, evin də həyətində çıxarışı var. Qiyməti isə 125 min manatdır. Daxil olarkən sol tərəfdə mətbəxi, sağ tərəfdə isə qonaq otağı yerləşir. Bura qonaq otağıdır. Bir daha təkrarlayım, əziz izləyicilər. Məşdağa qəsəbəsində şəhər yolundan 300 metr məsafədə yerləşir. 3 sotdan inşa edilib, 4 otaqlıdır. Ümumi sahəsi isə 120 kvadrat metr. Sənədləri paket kupçadır, hər şey qaydasındadır. Qiyməti isə 125 min manat. Real alıcılara endirim olunacaq. Hər kim alacaqsa Allah xeyrini versin.